Salam əziz izləyicilər, Avtosferas studiyasından sizləri xoş gördük və bugünkü mövzumuz taksi fəaliyyəti ilə bağlıdır. Bildiyiniz kimi 1 oktyabr tarixindən taksi fəaliyyəti ilə bağlı qərarlar qüvvəyə minib və bu qərarların icrası Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə həvalə olunub. Bugün çox təəssüflər olsun ki, sürücülər arasında müəyyən bir ajiotaj yaşanır ki, artıq cərimələr tətbiq olunacaq, çətin olacaq və biz bu çəkilişi etməkdə, müraciəti etməkdə də məqsəd onu güdürük ki, insanlar məlumatlansınlar, hər hansı bir təlaş keçirməyə, ajiotaj yaşamağa ehtiyac yoxdur. Bugün qüvvəyə minən qərarlar sadəcə olaraq sürücülərin müəyyən prosedurlara əməl etməsi ilə bağlıdır. Cərimə məsələsi isə bərbaşdan deyim, 2024-cü il 1 yanvar tarixindən qüvvəyə minəcək. Yəni bunu bilməyiniz çox vacibdir. Çünki hamı gözləyir ki, birinci bu sualın cavabını tapsın. Cərimə olacaq ya olmayacaq? Biz də deyirik ki, hələ ki hər hansı bir cərimədən söhbət getmir. Avtomobil nəqliyyatı haqqında qanuna edilən dəyişikliklərə görə 1 oktyabr tarixindən, yəni dünəndən etibarən artıq taksi fəaliyyəti ilə məşğul olan şəxslər müəyyən qaydalar var ki, onlara əməl etməlidirlər. Sertifikatlaşdırılma, birinci təlimlərdən keçməlidirlər. Sürücü təlim mərkəzlərində bu proses həyata keçirilir. Hər hansı bir belə deyək də, problem buna görə yaşanmır. Vətəndaş müraciət edir, növbəli şəkildə onları çağırırlar, dəvət edirlər və həmin şəxslərə 5 gündən sonra bu tədris müddəti bitir və 5 gündən sonra sertifikat verilir. Bu sertifikatın alınması mütləq lazımdır. Nəzərə almaq lazımdır ki, bu sertifikat alınandan sonra onlar hardasa imtahan verəcəklər. Bu imtahandan bağlı sonrakı mərhələdə informasiya veriləcək ki, imtahanı kim götürür? Nazirlər Kabinetinin qərarına görə Dövlət İmtahan Mərkəzi götürməli idi imtahanı, amma çox şuman ki, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi bu işi özü həyata keçirəcək. Hal-hazırda tələb olunan buraxılış vərəqəsidir. Belə deyək də, avtomobil nəqliyyatı vasitəsilə sərnişin və yük daşımaları ilə məşğul olmaq istəyən hüquqi şəxslər və fərdi sahibkarlar müvafiq icazələr əsasında fəaliyyət göstərməlidirlər. Bu icazələr Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən verilir və 7 il müddətinə verilir. Qanunvericiliyin tələbinə əsasən ölkə daxilində qeyri-müntəzəm sərnişin daşıma, eləcə də yük daşıma ilə məşğul olan şəxslərə buraxılış vərəqəsi ödənişsiz verilir. Bax, bunu da məlumat üçün diqqətinizə çatdırırıq. Ödəniş tələb olunmur. Bu buraxılış kartı ilə bunu səhv salmayın. Buraxılış vəsiqəsi və buraxılış kartı ayrı-ayrı anlayışlardır. Düzdür, hər ikisi 7 il müddətinə verilir. Və bu proseslərdən sonra sürücülər belə deyək də, fərqlənmə nişanını əldə etməlidirlər. 18 manat rüsum budur. Yəni, fərqlənmə nişanı hər ay alınmalıdır. Buraxılış vəsiqəsi və buraxılış kartı isə 7 il müddətinə verilir. Bu sənədlərin verilməsi artıq başlanılıb, bunlar icra olunur. Sürücülərdən tələb olunan və taksi operatorlarından tələb olunan məsələlər demək olar ki, artıq aydındır və qısaca olaraq onları çatdıraq. Fərdi qaydada taksi fəaliyyəti ilə məşğul olanlar, yəni hər hansı bir taksi operatoruna qoşulmayanlar taksometr quraşdırmalıdırlar. Mütləq bu qanunun tələbidir. Şirkətlərlə işləyirsinizsə, yəni operatorlarla işləyirsinizsə, artıq hər hansı bir qurğu quraşdırmağa ehtiyac qalmır. Çünki onların təqdim etdiyi proqram təminatında sürücü haqqında məlumatlar öz əksini tapır, qət olunan məsafə öz əksini tapır, sürücünün nə qədər ödəniş alacağı öz əksini tapır və digər məlumatlar hamısı taksometrin funksiyasına aid olan bütün məlumatlar orada öz əksini tapır. Məlumatlar qorunmalıdır. Şirkətlər bu məlumatları başqa şəxslərə ötürə bilməzlər. Qanun bunu qadağan edir. Məsuliyyət nəzərdə tutulur. Fərqlənmə nişanı olmadan, buraxılış vərəqəsi, buraxılış kartı olmadan, tibbi müayinədən keçmədən və yaxud da gələcəkdə bu tələblər üzə çıxacaq. Avtomobilin texniki vəziyyəti ilə bağlı məsələlər öz həllini tapmırsa, bu halda operator sürücü ilə əməkdaşlıq edə bilməz. Edirsə qanunla məsuliyyət daşıyacaq.
nəzərə almaq lazımdır ki, yeni qanunvericiliyə görə cərimə sanksiyaları 40 manatdan 40.000 manata qədərdir. Burada qanunsuz olaraq taksi operatoru kimi işləmək, sürücüləri qanunsuz olaraq əməkdaşlığa cəlb etmək və digər məsələlər öz əksini tapır. Yəni, fərqli situasiyalarda bu cərimələr tətbiq oluna bilər. Sürücülərə aid olan hissəsi isə 40-50 manatlıq cərimələrdir. Yəni, o 40.000 manata qədər olan hissələri şirkətlərə, hüquqi və fiziki şəxslərə aid olan hissəsi, dediyim kimi, 40 manat məbləğindədir. Hüquqi şəxslərə aid olan hissəsi isə daha yuxarı sanksiyalardır. Vəzifəli şəxslərin də burada səlahiyyəti var və onların da məsuliyyəti yaranır. Yəni, sürücülər həmişə sual verir ki, bizə aid olan nədir? Mən də qısaca deyirəm, sizə aid olanı 40-50 manatlıq cərimələrdir. Onu da birini vergi xidməti yaza bilər, fərqlənmə nişanı olmadan fəaliyyət göstərməyə görə. Digərini isə yol polisi yaza bilər. Bu, yəni, qanunsuz taksi fəaliyyəti ilə məşğul olmaqdır və yaxud da taksi nişanı olmadan və digər xətalar var ki, yəni, ümumi olaraq İnzibati Xətalar Məcəlləsinin 324-cü maddəsi ilə bu maddədə yəni açıb oxusanız, özünüz də görəcəksiniz ki, sizə aid olan məsələlər orada öz əksini tapır. Ümumilikdə taksi avtomobillərinin vəziyyətindən bugün narahatlıq var. Hesab edirəm ki, bu məsələyə də biz aydınlıq gətirməliyik. Bu fərmanın icrası ilə bağlı nəzərə almaq lazımdır ki, 4 sentyabr 2023-cü il tarixdə Rəqəmsal İnkişaf Nazirliyinə digər aidiyyatlı dövlət orqanları ilə razılaşdırmaqla qərar qəbul etmək tapşırılıb. Bu digər aidiyyatlı qurumlar dedikdə təbii ki, burada yol polisi, yəni Daxili İşlər Nazirliyi də rol oynaya bilər, digər strukturlar burada müəyyən rol oynaya bilərlər. Avtomobillərin ümumi texniki vəziyyəti və sürücülərin gələcəkdə tibbi müayinədən keçmə məsələsi. Sürücülər fikir bildirirlər ki, biz necə tibbi müayinədən keçək? Onlar istənilən vaxt bir tibb məntəqəsinə yaxınlaşıb müqavilə bağlaya bilərlər və yaxud da qrup şəklində və yaxud da şirkətdirsə, şirkət hansısa bir poliklinika ilə və yaxud da özəl bir tibb mərkəzi ilə müqavilə bağlayır ki, mənim sürücülərim sizə yaxınlaşır və gündəlik olaraq onları reis qabağı tibbi müayinədən keçirməlisiniz. Və bütün bunlar baş verdikdən sonra sürücü artıq, belə deyək də, öz xidmətini davam etdirə bilər. Avtomobilin texniki vəziyyəti ilə bağlı isə hələlik hər hansı bir cərimə nəzərdə tutulmur. İndi bəzi insanlar bugün ajitaj yaradıblar, səs-küy salırlar ki, bəs avtomobilin vəziyyəti ilə bağlı tələblər olacaq. Bəli, tələblər olacaq. Məndə olan məlumata görə 10 ildən aşağı, hətta bildiyim qədərlə 8 ildən köhnə olan nəqliyyat vasitələri ilə taksi maşını taksi xidməti göstərə bilməyəcəksiniz. Yəni, bu, gələcəkdə nəzərdə tutulan məsələlərdir. Hal-hazırda isə hər hansı bir sanksiya nəzərdə tutulmur, hər hansı bir cəza nəzərdə tutulmur və qanuna görə 4 ay müddətində bu məsələ müzakirə olunmalıdır, aydınlaşdırılmalıdır və hökumətə təqdim edilməlidir ki, ona uyğun da qərar verilsin. Sentyabrın 4-də verilib bu qərar. Nəzərə almaq lazımdır ki, hələ ilin sonuna qədər vaxtımız var. Yəqin ki, bu proses də yanvar ayına qədər çəkəcək. Cərimələr dediyim kimi yoxdur. Hər hansı bir cərimə tətbiq olunmur. Kimsə fərqlənmə nişanı almayıbsa, bəli, buna görə cərimə tətbiq olunacaq. Amma siz sertifikat almamışsınız, təlimdən keçməmişsiniz və s. bu məsələlərə görə cərimələr yanvar ayının birindən tətbiq olunacaq. Ancaq siz yenə tibbi müayinə məsələsidir, avtomobilin texniki müayinə məsələsidir. Sürücü haqqında məlumatlar Mərkəz İnformasiya Sisteminə, yəni Rəqəmsal İnkişaf Nazirliyinin sisteminə yerləşdirilməlidir. Bu sürücülər haqqında məlumatın orada olması hər birimiz üçün vacibdir. Bunun yəni arxa planda çox maraqlı məqamları var. Hər bir halda gələcək bir buraxılışlarımızda bu məsələlərə də aydınlıq gətirəcəyik. Bizə hər hansı bir sual var mı? Var. Kəmran Nəcəfov adlı izləyicimiz yazıb ki, salam, hər ay 74 manat ödənməlidir. Yox, o 74 manat 7 il müddətinə ödənilir. Yəni, bir dəfə ödəyirsiniz, 7 il müddətində o qüvvədə qalır. Yəni, siz bu xidməti göstərirsiniz. 74 manat bildiyim qədərlə bu sürücü təlim mərkəzində sertifikatlaşdırılma ilə bağlıdır. Bunun da, bəli, yəni siz sertifikatı almışsınız, artıq taksi sürücüsü kimi yəni yarayırsınız. İmtahandan da keçəndən sonra digər sənədləri həll edirsiniz. 25 manata bir sənəd var, onu alacaqsınız. 125 manata da bir, bunlar da 7 il müddətinə qüvvədədir.
18 manat isə fərqlənmə nişanının rüsumudur. Bu, hər ay alınmalıdır. Başqa sual var? Mən hər birinizə təşəkkür edirəm və bu mövzu ilə bağlı suallarınız olarsa bizim rəy bölməsində yaza bilərsiniz. Gələn görüşlərə qədər bizi izləməyə davam edin.